Boylaşmağa boylaşların var. Sırrını demeye sırdaşların var. Senin elin günün kardeşlerin var. Benim kimsem yoktu yar senden ayrı. Thank you.
ahir zamandır. Senden ayrılalı halim yamandır. Senin sinen bana vatan imandır. Benim yüzüm gülmez vatandan ayrı. Bahara bakmaktan zimistanın sağlamlığı gözeldir. Güzel olup her çemene konmaktan çirkinliğin pak vicdan gözeldir. Var olsaydı eğer bülbülde, teze gül sever mi her teze ilde? Köy sötürüp şah olmaktan yad elde, öz elinin bir bağbanı gözeldi. Thank you.
Bəzək görmüsən mi ilan dişindən? Dövran da baş açmır öz gərdişindən. Öcəy anaların nəvazişindən, öz ananın oğlan quru yanı gözəldir. Götürməz doğru deməkdən kim ziyan tapıbdır halal əməkdən minnət ilə quzu pilov yeməkdən öz sufranın lap yuvanı gözəldir. Yo
görün. Thank you.
Dəstələrlə görün. Usta, çalma inciyərəm. Hər nadana kəla sazı. Ömrüm boyu dəyişmərəm, var devlətə mala sazı. Yaşa. Gözümüzü açıb bu çinarı belə görmüşük. Onun yaşında Cəbrayılda adam qalmıyır. Çinarı yandırmaq olmaz. Quruyub tökülsə də yandırmaz olur. Günahdır. Heç kim olmur. Bura gələndə onun səsini eşidirəm. Onu burada görürəm. Elə bilirəm, indi gedib. Müharibədən heç 25 il keçməyib. Dərslərindən həməşə ələ alırdı. Şeiri yazırdı. Tar çalırdı. Bu şəkildəkilər də onun yoldaşlarıdır. Hamısı müharibəyə getdi. Çoxu qayıtmadı. Qırx ikinci ildə Noruz bayramından 3 gün qabaq. Onu buradan Cəbrayıldan yola saldıq. 18 yaşına təzəcə girmişdi. Bakıda komandirlik məktəbində 5 ay oxudu. Sonra müharibəyə getdi. Harda olsa kağızı gəlir. Yazırdı ki, sağlıq olsun, görüşəcəyik. Müharibə qutaracaq, mütləq görüşəcəyik. Gəlib sizə dünyada dərdim olmaz. Axırıncı məktubu Polşadan gəlmişdi. Nə olubsa, orada olub. Böyük komandiri bir məktub göndərmişdi. Eşitmişəm. O bir gecə səhərəcən öz əsgərləri ilə siniyə qədər suda qalıb. Neçə yerdən yaralanıb. Amma əsgərləri başsız qoymayıb. Axıracan döyüşüb. Bir şəhəri azad ediblər.
uşaqlar böyüyür, nəvələr. Onun da bircə oğlu, bircə evladı olsaydı. Oynayırlar, gülürlər. Onun uşaqlığı yadıma düşür. Məndən soruşurlar ki, əmimiz hardadır? Niyə gəlmir? Gəlməyəcək, heç gəlməyəcək. Elə bilirlər qayıdacaq. Özü də qayıdacağına inanırdı. Hər pərdədə o düşməndir qəmə dərdə əsli yurtdan köçən yerdə aç qoynuma dola tazı aşıq girə bu meydana şah pərdədə kərəm yana pərdə pərdə xana xana qulağımda qala tazı yaşa Xan dostu sağ... Ziyad Xan dostu sən, bil al ərzimi. Bu yerlər mənimdir, ben Asiyan mən. Harda dəhti dəhti yaralı varsa, sağalmaz dəhtlərin bin Asiyan mən. Gedə-gedə məndən yad oldu. Dağıldı devlətin tamam, bad oldu. Namə gəldi, düşmənlərim şad oldu. Oğul, viranə göllərim. Sonra sönmək. Bax, göl qürüyüm, sonra da pışkiləsin. Yaşa, yaşa.